Salam, Yasin vətəndar, dəyərli dostlar, hörmətli xanımlar və bəylər. 149 min olmağa cəmsi 85 kişi lazımdır. İnşallah o da tezdən olar. Yeni qoşulanlara xoş gəldin deyirəm. Göstərdiyiniz etimadə görə təşəkkür edirəm. Dostlar, ölkəmizdə ciddi hadisələr baş verir, həm daxildə, həm də xaricdə. Biz çalışacaq ki, bugün o barədə danışaq. Amma nəzərə alın ki, biz sabah Bakı vaxtının saat 20:00-a Azərbaycan Xalq Parlamentinin təsis toplantısına hazırlaşırıq və o təsis toplantısı da Azərfilm vasitəsilə birgə yayın qaydasında sizlərə təqdim ediləcək. Burada Azad Söz, Aba Media, Xural TV, Ayvazoğlu TV, Jurnalistlər Batalyonu, Batalyon Jurnalistov, Xan Bəyin demək kanalı, başqa kimsə qoşula bilərsə qoşulacaq. Yəni, sizə təqdim olunacaqdır. Çox möhtəşəm bir tədbir hazırlanıbdır. İstər Azərbaycan xalqının daxildə, xaricdə, istərsə də beynəlxalq təşkilatların gözü bizim sabahki tədbirdədir. Onun görə bugün mən çalışacağım ki, canlı efiri bugün tez qutarım. Efirdən sonra bizim yenə toplantımız var. Sabahki izlasa ciddi hazırlıqla gedir, bəyən tamamlanmalı işlerimiz kalıbdır. Ona göre de nezara alın ki, bu günler çalışacak, tez bitirək. Ne kadar tez olsa belə de yaxşıdır. Ona göre de birbaşa keçirəm mövzumuza. Mövzumuz yenə tərtərlə bağlı hadisələrdir. Tərtərlə bağlı deyəndə, yəni tərtərə qədər tərtər cinayətinin belə deyək də ərəfəsində neler baş verib ölkədə, kim kimdir, ondan sonra neler baş verib. Və nəyə görə bu cinayətkarlar müdafiə olunur? Həmin hadisələrin baş qəhrəmanlarından biri və birincisi Mahis Bərxudarovdur dostlar. Bizim dünənki verilişdən sonra mən baxdım, çünki mən efirdə olanda çox vaxt tam izləyə bilmirəm söhbət pəncərəsini, rəyləri də izləyə bilmirəm. Sosial şəbəkələrdə qərbə məlumatlar yayılır. Çünki Mahis Bərxudarovun ögey erməni qardaşı var, atası anasını boşuyor, sonra gelib erməni qızını alıbdı, onunla bir dənə də uşağı var, o da erməni generalı kimdirsə, Mahis Bərxudarov güya onunla əlaqədəymiş. Hətta Rus kanalları, hansısa bir kanal deyil vaxtıyla məlumat yayıbdır ki, Şükür Həmidovla, rəhmətli bizim şəhidimiz, Şükür Həmidovla Mahis Bərxudarov əsir düşdülər ermənilərə, bir həftə yoxa çıxdılar, bir həftədən sonra peyda olublar və onların əsirlikdə olduğunu o vaxt güya hansı Rus kanalları rəsmi olaraq yayıbmışlar və s. Qardaşlar, bu dəqiqə bizim TikTok'da, baxın, Azərbaycan hakimiyyəti və maraqlı qüvvələr şikayət eləməyini bizim TikTok platformasını vururlar. Dünən 1800-cə çıxan canlı yayın indi 10 nəfəri keçmək 17 nəfərdir. Belə adamlar işləyirlər, çalışırlar. Amma buradan demişim dəfələrlə bir də təkrar edirəm. Bu qaydada, bu metodlarla bizi durdura bilməyəcəksiniz. İlahi ədalət Azərbaycanda mütləq bərqərar olacaq Allahın köməkliyinə. Xalqımızın iradəsi ilə. Buna heç kəsin şübhəsi olmasın. Ona görə də mən çalışdım ki, bu Mahis Bərxudarov haqqında həm də başqa görüm kim nə yazır, kim nə deyir. İki maraqlı materiala təqdim edəcəm. Bədən çıxarılan korpus komandirləri general-mayor Mahis Bərxudarov və Münasib Babayevin adı Müdafiə Nazirliyində 143 milyon manatlıq yeyintiyə dair məhkəmə işində keçib. Belə ki, məhkəmə işində təqsirləndirilən şəxslərdən biri, Quru Quşunları Maliyyə İdarəsinin keçmiş rəisi Bayram Bayramov qeyd eləyib ki, Münasib Babayev və Mahis Bərxudarova hər ay müəyyən məbləğdə pul verilmiş və onlar şəxsən özləri bu yeyintidə iştirak ediblər. Ona görə də məhkəmədən xahiş edib ki, bu iki şəxs məhkəməyə gəlib məhkəmənin suallarına cavab verməlidir. O qeyd edib ki, General Bərxudarov üçün Beyləqanda Real adlı ərzaq dükanına və Zirvə adlı hədiyyə dəftərxana ləvazimatları mağazasına hər ay 2000 manat ödənilirdi. Bu 24 ay davam edib və toplam 48 min manat pul xərclənib. Və Bayramov onu da qeyd edib ki, General Mayor Münasib Babayevə hər ay 3000 manat verib və bu da 26 ay davam edib, toplamda 78 min manat Babayevə pul ödənilib. İstərdim ki, diqqətinizi bir məsələyə yönəldim, cəlb eləyim. Yəni, özü də müşahidə eləmişsiniz ki,
Azərbaycan hakimiyyəti onların pulunu yeyənlərə daha amansız davranır. Yeyənlər, pul yeyənlərə qarşı, yəni o katol dedi, bunlar qara pul, mehribanın hesabına gedən pullar. O pula bir qəfik belə xəyanət edənlərə qarşı çox amansız davranır. Amma Azərbaycan əsgər və zabitlərini zorlayıb öldürən, lomlayan, elektrikə verən adamlara qarşı çox humanist, onları mükafatlandırır. Sizi bu nəyle bağlıdır belə? Deməli, bunların pulunu yeyənlərə qarşı bu da çox ciddi cəzalar verirlər, onları təqib edirlər, nəsillərin oturdurlar sıfıra. Amma Azərbaycan əsgər və zabitini öldürənlərə, dövlət əmlakını dağıdanlara, xalqın incidənlərə bunlar əksinə sığal çəkirlər. Bu nəyle bağlıdır? Fikir verin, Mühəz Bərxudarovun adı 4 ildir, hələ 2017-ci ildən, bizim efirdən son 3 illərlə sarasar. Adı konkret cinayət əməllərində çəkilir. Buna görə onu çağırıb dindirən yoxdur. Hətta şahid kimi belə çağırmırlar məhkəməyə. Hikmət Həsənov da həmsinin, Zakir Həsənov da həmsinin, Nezməddinin də həmsinin. Bu adamlara baxmayaraq ki, məhkəmələrdə tərtər işində ifadə verən adamlar deyiləcək ki, bizə əmri verir filan kəs. Deyib öldürün, qanlar halaldır. Deyib ki, prezident deyib ki, öldürün, neyini. Hamının ifadəsi var. Onları şahid gibi belə çağırmırlar. Amma yeyinti güyə məsəl adıyla ki, İlham Əliyevdən pul uğurduyublar. Xalq bəlkə də çoxdan bilmir. O İlham Əliyev deyir, bizim ordunun büdcəsi deyil, Ermənistanın büdcəsindən çoxdur. O nəsdən baxsada o düz deyir. Amma o elm orduya ayrılan büdcə orduya mı xərclənir? Bax, problem ordadır. Yox, orduya xərclənmir. Bütün sahələrdə olduğu kimi pul ayrılır. Pul ayrıldığı andan məndə olan məlumata görə 20% apkat deyib bunlar. Bunlar o da cinayətin də terminlərini rusca işlədirlər. Dərhal 20%-ni geri qaytarırlar. Misal üçün, Təhsil Nazirliyinə 1 milyon dollar pul ayrılıbdır ki, məktəb tikintisi aparsın. O pul var o ayrılan kimi, onun 20%, yəni 200 min dolları dərhal geri qayıdır Mehriban fonduna. Qalan pulu başlayıb yeyib dağıtmağa. Azərbaycan ordusuna ayrılan milyardları da həmin metoddan qaydada bunlar bir hissəsini bəri başdan alırlar. Qalan hissəsini isə ora qoyduqları adamların vasitəsilə başlayıb talamağa. Burada kimsə atdı sev yıxıldı. Orada ciddi nəzarət var. Əsgər öldürə bilərsən, zavid öldürə bilərsən, erməni ilə gedib hətta qoyun keçisdə saxlaya bilərsən, əməkdaşlıq edə bilərsən. Məsələn, amma həmin o pulu əl vura bilməzsən. Çünki o İləm Əliyevindən arvadın dədələrin puludur. Olan gözü doymur axı buradan. Mədədən deşik var ilə bıraxır nəsə. Kanızdan səkim axı gedir. Amma Mac Baxıdorovu törətdiyi dəhşətli cinayətlərə görə dindirən yoxdur. Mən dostlar, məlumat aldım ki, dünən yox, sırağa gün, Mac Baxıdorov prokuratoriya çağırılıb, ilk dəfədir. Bir yarım saat Elçin Məmmədov var, tərtər işinə güya nəzarət eləyən prokuror. Onun qəbulunda olub, sonra Qasım Məmmədovla görüşüb, çıxıb. Dünən isə 8 saat Dövlət Təhlükəsizlik Xidmətində Mühəz Bərxudarovun dindirilməsi barədə bir məlumat aldım. Nə dərəcədə doğrudur, yanlışdır, deyə bilmərəm, amma məlumatı verən mənbəyə mən güvənirəm, inanıram. Çox maraqlıdır, Mühəz Bərxudarov DTK-da Mehriban Əliyevaya pul atdığına görə dindirilir, yoxsa Azərbaycan ordusuna qarşı törətdiyi cinayətlərə görə. Mənim üçün maraqlı bu. Çox maraqlı. Nə ilə bağlı dindirilir Mühəz Bərxudarov? Əgər Mühəz Bərxudarov tərtər işinə görə dindirilməli idisə, onu dindirmək lazım idi istintağın gedişində. Amma dindirmədilər. Şahikimi çağıra bilmədilər. Çağırmadılar da adı olsun. Məhkəmədə şahikimi dindirilə bilərdi. Deməli, qalır nə? Qalır pul məsələsi. Bir baxın, bu hakimiyyətin sizə həyatlığına baxın ki,
Bunların metodu belədir. Dədələrindən bunlara qalan bir vəsiyyətdir ki, xalqın tələbi ilə heç nə eləmək olmaz. Xalq tələb eləsə də ki, tərtər işində frankəslər cinayət törədib, onları cəzalandırın, onu tərtərə görə eləmək olmaz. Niyə? Çünki xalq tələb eləyir onu. Bu, müstəmləkə metodudur, dostlar. Bu, imperiyaların öz müstəmləkələrində olan xalqlara qarşı tədbiq etdikləri metoddur. Bunu mən sizə dəfələrlə demişəm, izah eləmişəm. Vaxtı ilə ruslar o Avropa, Şərqi Avropa birliyi ölkələri var idi. SSR-nin nüfuzu altında olanlar, onların hamısını belə təlimatlarla idarə edirdilər. Dövlətlərin konstitusiyası var idi kağızda. Onlar fakt olaraq Moskvadan gələn direktivlərlə idarə edirdilər. O direktivlərdə məhz göstərilirdi ki, bizim kadrları qətiyyən xalqın tələbi ilə cəzalandırmaq olmaz. Əksinə, onları mükafatlandırmaq lazımdır ki, xalqın iradəsi sındırılsın. Xalq ruhdan düşsün. Xalqın öz gücünə olan inamı sarsılsın və ümitsizləşsin xalq. Kütlə ümitsizliyə müptəla edilsin ki, əşşi, nə xeyri, əşşi, mənə nə, əşşi, özlərə nə bir onu eləyəcəklər, əşşi, əşşi, əşşi ilə yaşasınlar. İndi də həmin metodu tədbiq edirlər. Yəni, bunlar bilirlər ki, gecdir, bu maiz bəxtlərov həbs olunmalıdır. Başı oru yoxdur. Çünki kifayət qədər çox sayda zərər çəkmiş, bu arada müsahibə verib, ifadə veriblər, izahat veriblər məhkəmələrdə. Bunlar onu pul yeməyə görə cəzalandırmaq istəyirlər. Tərtərə görə yox. Güya ki, bunu cəzalandırdıq, kənarlaşdırdıq. Nəyə görə? Pul yeməyə görə, ya keçi oğurladığına görə, nə bilim, orada malqara oğulub, nəyə nifti? Qardaşlarım bir yerdə bu müharibə qənimətlərini deyəsən öz başlanıq edib. Kimisən əvvəl malı mümkün, evin keçirib ələ, neyin evdir, bir şeylərə görə. Amma 7 saat, haradasa 7 saat yarıma qədər dövlət təqiqatı xidmətində maiz baxıdır, onun dindirilməsi barədə məlumat ciddi hadisələrdən xəbər verir. Ola bilsin ki, artıq iləməlli başa düşür ki, bu sel onu da aparacaq. Qulpundan tutduq bu vedrələri bir-bir buraxmasa, bu vedrələr bunu batıracaq və mütləq batıracaq. ...47 yaşlı Mais Bərxudarov 2014-cü ildən Beyləqan Korpusu kimi tanınan 2-ci Ordu Korpusuna komandanlıq edir. Müxtəlif dövrlərdə Azərbaycan Bayrağı Ordeni, Vətən Uğrunda, İgidliyə görə, Qüsursuz Xidmətə görə və s. medallarla təltif olunub. Amma Bərxudarovun adı həm də rəhbərlik etdiyi korpusda hərbiçilərə qarşı kütləvi işgəncələr və ölüm hadisəsi ilə bağlı cinayət işlərində hallanır. Dəfələrlə məhkəmə proseslərində tələb olunub ki, o, sözü gedən ittihamlarla bağlı gəlib hakim qarşısında ifadə versin. Dostlar, baxın, Abzaz TV-nin yaradıcıları belə gözəl işlərinə görə həbs olunublar. Onlar bu millət üçün çalışdıqlarına görə, xalq üçün çalışdıqlarına görə Mehriban və İlham tərəfindən şərlənib həbs ediliblər. Söhbət 2017-ci ilin may-iyun aylarında baş vermiş hadisələrdən gedir. Həmin dövrdə Tərtərlə yanaşı Beyləqan korpusunda da casusluq, ermənilərlə əməkdaşlıq şübhəsi ilə əsgər və zabitlərə qarşı kütləvi işgəncələr törədilib. Amansız rəftar nəticəsində baş leytinant Adil Sabirli həyatını itirib. 2021-ci ilin dekabrında Tərtər hadisələri ilə bağlı icraat yenilənib. Beyləqandaşı işgəncələr də araşdırma predmet olub. Beyləqan epizodu ilə əlaqədar bir neçə nəfər cinayət məsuliyyətinə cəlb edilib. Onların arasında Müdafiə Nazirliyinin Şəxsi Heyət Baş İdarəsinin İdeoloji İş və Mənəvi Psixoloji Təminat İdarəsinin rəisi vəzifəsini icra edən general-mayor Bəkir Orucov da var. Orucov 2017-ci ildə Beyləqan Korpusunun qərargah rəisi olub. Beyləqan işgəncələrinə görə ümumilikdə 5 nəfər təqsirləndirilən şəxs var. Bunlar General Orucovdan əlavə Müdafiə Nazirliyinin Hüquq İdarəsinin təhqiqatçısı İntiqam Məmmədov, Beyləqan Korpusunun təhqiqatçısı Rahib Məmmədov, Korpusun təlimatçısı Ülvi Rəşidov və Snayper bölüyünün komandiri Ziya Kazımovdur.
Beyləqan işgəncələri ilə bağlı məhkəmədə 62 nəfər hərbçi zərər çəkmiş qismində tanınıb. Məhkəmə iclasları Sumqayıt məhkəmə kompleksində keçirilir. Yarım ildən çox davam edən məhkəmə istintaqı boyunca həm zərər çəkənlər, həm də təqsirləndirilənlər korpus komandiri Mais Bərxudarovun dindirilməsini tələb ediblər. Prosesdə səslənən zərər çəkmiş ifadələrinə görə işgəncələrdən korpus komandiri də xəbərdar olub. Onlar iddia ediblər ki, birbaşa Bərxudarovun göstərişindən sonra işgəncəyə məruz qalıblar. Hazırda ancaq qoltuq ağacı ilə hərəkət edə bilən zərər çəkmiş Orxan Səfərov məhkəmədə verdiyi ifadəsində deyib ki, düşdüyü durum 2017-ci ildə məruz qaldığı işgəncələrin nəticəsidir. O dövrdə manga komandiri olmuş Orxan Səfərovun sözlərinə görə selofanı yandırıb kürəyini tökməkdən tutmuş, kəlbətinlə dırnaqlarını çıxarmaq, ətini qoparmağa qədər müxtəlif üsullarla ona əzab veriblər. Məni postdan düşürüb korpus komandiri Mais Bərxudarovun yanına apardılar. Mənə dedi ki, neçə nəfər düşmənə işləyirsiniz? Dedim, elə şey yoxdur. Göstəriş verdi ki, aparın ağlı başına gəlsin. Qolumu vurdular, gözümü bağlayıb apardılar. Ondan sonra işgəncələr başladı. İşgəncələr bir həftədən çox davam etdi. Başqa bir zərər çəkmiş zabit Yusif Məmmədov da məhkəmədə dindirilərkən Bərxudarovun rəftarından şikayətlənib. Onun sözlərinə görə korpus komandirinin hədələrindən sonra amansız işgəncələrə məruz qalıb. Yusif bilirsiniz da kim dostlar? Yusif Məmmədov Tovuzdandı. Rəsmi xanımın, rəsmi müəllimin oğludur. 21 oğludur deyəsən, çox kasıb belə zülümlə, halal zəhmətlə. Yaşayan bir ailənin övladıdır. Yusuf orada işgəncə verirlər. Eyni metoddan ki, ad çək, dur kimin sözünə. Mən sizə təqdim eləmişəm araşdırmalar zamanı. O, hədəf mənim yadımda düşəndə, baxmıyor ki, həyatda mən çox şeylər görmüşəm. O, mənim əsəblərimə təhsil edir. Narahat uçur, özümü çox hiss edirəm. Orada Məmməd o Neymət, Neymət. Əgər yaddaşım mənə anlatmırsa, Neymət Məmmədov adlı hərbizdə komandiri gəlir, Yusuf Məmmədov da 218 saylı hərbizdənin həyətində zirzəmidə döyülür, işgəncəyə məruz qalır. Neymətə deyirlər ki, bəs səninlə görüşmək istəyir. Gəlir, Yusuf Məmmədovun gözləri bağlıdır. O dindirmə yazılıbdır audio video şəklində təqdim olunubdur sonradan məhkəməyə. Deməli məhkəmə materiallarında dindirmənin səs stenoqramması var. Yazı gəldi mənə oxudum sizə. Uşaq orada o qədər zülüm veriblər ki, orada yalvarır deyə komandir buradan apar məni. O da ona deyir ki, sən düzünü deyə mənə danış, mən sənə kömək edərəm. O da cah deyir ki, heç şey yoxdur orada. Deyir o, sən düz demədin axı. Deməli, Neymət Məhməd o bilir deyəsən, düzləndi. Yusuf danışanda deyir, sən düz demədin, sən boynunu almalısan ki, mən sən buradan aparım. O yazıq hər dəfə danışdıqsa, deyir, buradan apar məni, komandir, qurban olum, sən apar məni burada. Hatırladınız onu. İmkan olsa nə baxsa onu mən təkrarsa təqdim edəcəyim. Dostlar, o işgəncənin təşkil edən Mais Bərxudarov oldu. O əmri verən Mais Bərxudarov oldu. Məhz ona görə Mais Bərxudarov sonradan dönən dediyim kimi hərbi prokuror Xanlar Vəliyevin nümayəndələrindən bir yerdə 7 nəfəri durub göndərmişdi Tovuza Rəsmiyə xanımın üstünə. Rəsmiyə xanım bu vaxtda mənə ətraflı danışıb. Dedim, oğlum, mənim başqa yolum qardaş yox idi. Çünki üzümə deyirdilər ki, əgər sən bunu oxumasan, deməsən, oğlun hələ də bizim əlimizdədə xidmətləri bilirsən nə olacaq. Açıq şəkildə gedirlər Tovza, arxasız, kasıb, kimsəsiz bir qadının, müəlliməni qadını baskıya məruz qoyurlar, təzyiq edirlər. Həm o Mais Bərxudarov. Dostlar, Mais Bərxudarovun nümayəndəsi Seymur Həbubullayevdir ora gedən. Seymur Həbubullayevin harada olduğunu bilirsiniz. Bilən varsa xahişimi yazın bura. Haradadır o? Adam həbs olunmadı. Adam həbs olunmadılar. Baxmayaraq ki, ən azı
şahitlərə zərər səymişlərə təzik etdiyinə görə istintaqın gedişdən mani oldu. Ən azı, ən yüngül cəzası budur bu adamın. O, bu onun yanındakı 7 nəfər. Hansıla ki, gediblər, peysər yoğununa giriblər məlumənin evinə. Rəsmiyyə xanım, mən bilirəm ki, hər gün bizi izləyibirdən salamlayıram. Doğu cəmatını, hamısını Allah Firidun rəhbərliyi qanı qanı rəhmət eləsin, çox heyf. Firidun bəyin getməsi əsində baxsa bizim bu işimizə çox beziyan vurdu. Həmin rəsmiyyə xanımı diriyle divara ki, al bunu mətni oxumalısan, onu başlayıb oxumağa. Minnətdarlıq edir. Oğluna işkəndə verənləri, alçaldanları başlayır tərifləməyə. Və General Bəkir Orucovun məhkəməsində sən vətənlər kimlərsə ciddi cəhdlə sübut eləməyə çalışırdılar ki, sosial şəbəkələrdə, televizorlarda güya bu Yusif Məmmədov doğrudan da ilməyini işləyib. Doğrudan da o xəyanətkar olubdu. Hər şeyi də o eləyibdi. Bəkir Orucovu güya müdafiə edirlər. Baxın, adamlar qan bununla başa düşmürlər ki, bunu edən bu kimin tapşırığını icra eləyir. Bunu yayanlar bu Yusif Məmmədovun güya Erməniyə doğrudan da işlədiyini orada deyil. Məhkəmənin gedişində məhkəmə demək qutarır. Məhkəmənin qabağında başlayırlar televiziyada danışmağa. Jurnalist aparıcı başlayır döşəməyə ki, o Yusif güya ki, Erməni bu tutubu başını mənə bağışlayın. Bu aparır Erməni bu Yusifi. Dirəşib ki, Erməniyə işləyən var, işləyir, işləyir. Halbuki nə Yusif Məmmədov, nə bir başqası. Ümumiyyətlə, Azərbaycan ordusunda əzizən vətənlər, Xanlar Vəliyevin uydurduğu ssenari ilə Erməniyə işləyən bir adam da, bir fakt da yoxdur. Bunu mən sizə deyirəm, tam məsuliyyətində kişiliklər var, əgər faktlar var, suğutlar var, çıxı təqdim eləsinlər. Hətta bugün içərdə onun saxladıqları insanlar var, ha? O qazaq işində deyəsən, 5 nəfər qalıb içərdə də. Heç birinin haqqında suğut yoxdur. Hamısı uydurmadı, hamısı. Bir dənə də olsun fakt yoxdur, Amma gedib diriyib qadının müəllimi divara ki, sən məni müdafiə eləməlisin, bunu eləyən Mayıs Bərxidarovdur. Mən dürən dedim, çoxdan başa düşmür. Biz Hikmət Həsənovun cinayətləri ilə bağlı bu qədər danışdıq. Sağ olsun, dünənlərə Valide Xaram dedi ki, Hikmət də vaxtı ilə Oxta Əsəndəmə Gülaliyevə təzik edirmiş. Amma biz bu işi başlayanda şəxsən İlham Aslanoğlu sağ dövmüyübdür. Buradan da salamlayıram. Hikmət Həsənov tərəfindən bir dəfə də olsun təzik görmədi. Nə İlham Aslanoğlu, nə mən, nə bir başqası zərər çəkmişlər, heç biri. Əksinə, nə elədi? Hikmət Həsənov puluna bəzi zərər çəkmişlər aldı ələ, vurdu ona bunu elədi, bir də sosial şəbəkədə yazı bozdu. Amma Mayıs Bərxidarov çox maraqlı. Deməli, Mayısın daha qorxulu bir cinayəti var imiş ki, o belə canfışanlıq edirdi. Xanlarla bir yerdə. Mən bu qənaətdəyəm, o da bu sayfəm. Həqiqət təbii ki, Allah bilir, araşdırmalıdır bu məsələlər. Amma niyə? Bu niyə sualla mütləq cavab tapılmalıdır ki, sənin nə zibilin var idi ki, belə narahat idin, ona ona kəllə atırdın. Onun bunun qapısı adam göndərirdin. Sənin müavinin nə ölümü var idi Tovuzda? Niyə gedir qadını, xalqın qadını məcbur edir ki, sən danışmalısan, yoxsa oğlu da öldürəcək əlimizdədir. Niyə? Dedilər ki, korpus komandiri çağırır, onun qəbulunu apardılar. Məndən soruşdu ki, izahatında nə göstərmisən? Dedim ki, nə varsa elə də yazmışam. Dedi ki, siz Erməniyə işləyirsiniz, sənin dərini boğazından çıxartdıracaq. Mən otaqdan çıxandan sonra ora Cavidan Dadaşovu çağırdı. Bir az sonra mülkü geyimlər başıma torba keçirib apardılar. İşkəncələr başladı. Zərər çəkənlərlə yanaşı təqsirləndirilən şəxslər, onların vəkilləri də vurğulayıblar ki, Beyləqan hadisələri ilə bağlı həqiqətlərin üzə çıxması, obyektiv qərar verilməsi üçün mütləq Mayıs Bərxidarov məhkəmədə dindirilməlidir. Çünki korpus rəhbəri, qərar verən şəxs məhz o olub. Onun məlumatı və razılığı olmadan bu cür ciddi addımlar atıla bilməzdi. Təqsirləndirilən şəxslərdən Mayor İntiqam Məmmədov, General Mayor Bəkir Orucov vəkilləri bu barədə dəfələrlə vəsadət qaldırıblar. Cinayət işində yuxarı komandanlığın yaratdığı mütəşəkkil dəstədən bəhs olunur, lakin yuxarı komandanlığın kimlərdən ibarət olduğu bilinmir.
Bundan başqa təqsirləndirilən Ülvi Rəşidov istintaqa verdiyi ifadəsində bildirib ki, işgəncə otağının hazırlanması haqda göstərişi Mayıs Bərxudarov verib. Belə olan halda niyə Mayıs Bərxudarov dindirilməyib? Niyə bu məsələlər araşdırılmayıb? Korpus komandirinin dindirilməsini tələb edən vəkillərin bu sualları cavabsız qalıb. Onun dindirilməsini istəyən General Bəkir Orucovun da öz səbəbləri var və bu barədə məhkəmədə danışıb. O deyib ki, hələ həbsindən öncə prokurorluğa dindirilməyə çağırılanda Mayıs Bərxudarovla aralarında telefon danışığı olub. Mənə dedi ki, get nə necə varsa eləcə də danış. Məni çağırsalar nə necə olub, kim əmir verib, nə deyib, hamısını açıb deyəcəm. Ona görə də çağırın onu gəlsin, burada da danışsın. Bəkir Orucovun sözlərinə görə o dövrdə baş verənlərdən narahat olub, işgəncələrin dayandırılmasından ötürü korpus komandirinə müraciət edib, ancaq Bərxudarov razılıq verməyib. Mayıs Bərxudarov o dövrdə düşmənlə əməkdaşlıqda şübhəli bilinən şəxslərin siyahısını baş qərargah rəisinə göndərib. Xahiş edirəm o siyahı tapılsın və iş materiallarına əlavə olunsun. Beyləqan hadisələri ilə bağlı məhkəmə istintaqı yekunlaşsa da Bərxudarovu sorğulamağa ehtiyac duyulmayıb. Məhkəmədə Bərxudarovun ifadəsinin alınmasına etiraz edən prokurorun arqumenti belə olub ki, Adil Sabirli işgəncədən həyatını itirdiyi gün Mayıs Bərxudarov Beyləqan ərazisində olmayıb. Mobil operatorlardan alınan məlumatlar göstərir ki, həmin gün Bəkir Orucovla Mayıs Bərxudarov arasında telefon danışığı olub. Bu zaman korpus komandirinin telefonu hava limanı arasında qeydə alınıb. Qarşı tərəf Bərxudarovu dindirmək üçün bu arqumenti yetərli əsas saymır. General-leytenant Mayıs Bərxudarov ünvanına səslənən ittihamları qəbul etmir. O, bir müddət əvvəl Günün Səsi info saytının açıqlamasında General Bəkir Orucovun səsləndirdiyi ittihamlara cavab verib. Bəkir Orucov nə danışıbsa özü bilər, amma nə haqq danışıb. Çünki dedikləri həqiqəti əks etdirmir. İşdəsi dostlar, bunlar çalışırlar ki, bütün günaha ilə yıxsınlar, bədbaq yazıq. Niyə yazıq deyirəm, həqiqətən yazıq adamdır. Mən elə kişilərə kisə bilmirəm, onu biləsiniz. Adama min dəfə dedik ki, kişi sənin müdafiə onu danış. Bəkir Orucov son ana qədər inandı. Zakir Həsənova ki, mən deyəcəm, birisi sənə bıraxacaq. Lap deyək ki, sənə bıraxacaqlar. Sənə genilə şərəf və ləyəqətin bəs harada qaldı. Sən bilə-bilə orada cinayət törədib, sonra cinayət gizlədirsən. Bu adamların ləyəqət yoxdur, son biləsin, hamı heç birini. Buna da ləyəqət hissi yoxdur. Nə zabir şərəfi var, nə insanlıq kişiliyi var. Ləyəqət yox idib. Adamın ordusunda qanun pozulub, cinayət törədib, özü də hansı masştabda. Adam bunun üstünə getməyə əvəzinə. O cinayətkarı ifşa eləməyə əvəzinə əksin Allah müdafiə edir. Sizə necə olmalıdır? O bir şərəfi olan bir zabit biləndə ki, onun ordusunda belə cinayətlər baş verir, neynəməlidir? Təbii ki, ləyəqət sahibi əsas zabit o cinayəti törədənin yerində güllələyərdi. Yerində. Gəl, sən mənim əskərlərimə niyə bu zülmü verirsən? Və o yazıda qalsın, heç bir cəza arası deyildi. Ona deyirlər, son zərurət vəziyyətində cinayət törətmə. Əməldə cinayət var, amma təqsir yoxdur. Adamın cəzalandırma olmaz adı insanı. Niyə? Çünki o, əgər bu generalı vaxtında öldürməsəydi, o daha böyük cinayətdə törədiləcəkdi deyə cinayət məcəlləsində belə qaydalar var. Çox təəssüf ki, Azərbaycan ordusunda bir nəfər də ləyəqətli zabit tapılmayıbdır ki, bu alçaqların cavabını versin, qarşısını alsın. Bəkir Orucov da axıradınca məqama qədər müdafiə edirdi. Mayıs da fikirləşdi ki, batırmaq olar, hər şeyi yıxım onun üstə, onu batırmağa çalışır. Nə danışırsa danışsın, mən telefonda nəsə danışa bilmərəm. Hər şeyə qiymət verilir, biz hüquqi ölkədə yaşayırıq. Beyləqan hadisələri ilə bağlı məhkəmə prosesi bir müddət öncə yekunlaşıb. Dekabrın 28-də təqsirləndirilən 5 nəfərə hökm oxunub. Bakı Hərbi Məhkəməsinin hökmü ilə General Bəkir Orucov, Ziya Kazımov və Ülvi Rəşidovun hər birinə 9 il 6 ay, Rahib və İntiqam Məmmədovların hərəsinə isə 6 il 6 ay azadlıqdan məhrum etmə cəzası kəsilib. Təqsirləndirilən şəxslərə qarşı qəsdən sağlamlığa ağır zərər vurma, ölümə səbəb olduqda, qanunsuz azadlıqdan məhrum etmə, işgəncə, qeyri-insani rəftar, vəzifə səlahiyyətlərini aşma və s. maddələrlə ittiham irəli sürülüb, lakin onlar özlərini təqsirli bilmirlər.
Allah uşağların kapısını açsın. Bu Abzaz TV'nin yaradıcıları çok talentli, çok kabiliyet uşağlardır. Azərbaycan hakimiyyətində belə adamlar lazımdır. Dostlar, sabahki bizim verişimizdə baxın.